Əslində biz bu tədbiri 18-də bilirsiniz ki, keçirəcəkdik, amma 18-də yaxşı səbəbdən, həmişə pis səbəbdən təxirə düşə bilirdi. Bu dəfə yaxşı səbəbdən təxirə düşdü, çünki bilirsiniz ki, hamımızın müəyyən məndə gözlədiyi əhv fərmanı oldu və həmin günü hamımızın evinə qonaqlar gəlirdi, göz aydınlığı olur deyə biz təəssüf ki deyil, xoş bir şeydən biz demək bu toplantımızı, bayram şənliyimizi təxirə salmalı olduq. Və 22-sinə təyin elədik, düzdür, biraz qaçaraq oldu, istədiyimiz kimi olmadı, bir çox məhbusların ailələri bayramla əlaqədar olaraq rayonlara getdilər, çünki bilirsiniz, əzlərini, doğmalarını yoxlamağa getmək bir adətdir, gözəl adətdir, yaxşı ki, davam edətdirirlər, bundan da məmnunuz. Yəni, o qədər üzgün deyilik, bu qədər az ailə bir yerdə olmuşuq, amma bizim hər günümüz olub, bilirsiniz ki, pis günümüzdə, yaxşı günümüzdə həmişə birlikdə toplaşa bilmişik. Çünki doğrudan da biz siyasi məhbusların koordinasiya mərkəzini yaradanda əslində heç düşünməmişdik ki, bu qədər bir arada ola biləcəyik, bir ailə ola biləcəyik. Sadəcə olaraq düşünmüşdük ki, mənəvi cəhətdən bir-birimizə dəstək olmaq, hərdan toplaşmaq. Yəni, bizim məqsədimiz, amacımız bu qədər balacaykən əslində bir çox şeyi başardıq və nəticədə doğrudan da hakimiyyətin dırnaq arası, necə deyirlər, o bizi bir ara toplamaq siyasəti nəticəsində doğrudan da böyük bir ailəyə çevrildik. Və mən nə yaxşı ki, bu qurumu, necə deyirlər, bu mərkəzi, koordinasiya mərkəzini qurumu uşuq deyə düşünürəm, nəyə görə? Çünki o qədər gözəl insanlar tanıdığım ki, sözün həqiqi mənasında hakimiyyət öyünməsin ki, müəyyən mənada bizi ailələrimizlə təhdid edir, ailələrimiz bizdən imtina edir ki, mən də bunu yaşamışam, bilirsiniz. Amma bizə bunun əvəzində elə böyük ailələr qazandırır, elə gözəl insanlar qazandırır ki, heç o, necə deyərlər, qan bağlılığından bir qədər hətta primitiv olan o bağla qopsaq da bizim ideallarımızla, ideyalarımızla bir olan ailələri bizə qazandırır və buradan necə deyilir o hakimiyyətlə də o mesajı verim ki, bizi heç nəylə vura bilmirsiniz, sındıra bilmirsiniz, boşuna zəhmət çəkməyin. Birini eləyirsinizsə, ikisi onun, biz necə deyilər əcdahayıq, necə deyərlər, o Azərbaycan nağırlarında olduğu kimi, bir başımızı kəsirlərsə, ikisi onun yerinə çıxır, yəni biz doğrudan da o qəhrəmanlardakı, onlar pis obraz olsalar da biz yaxşı, mərhəmətli əcdaha kimi, necə deyərlər, bizi kəssələr də, doğrasalar da bir arada ola bildik, bir ailə ola bildik. Mən hər zaman koordinasiya mərkəzindən bağlı danışında deyirəm ki, bunun əslində təşəbbüskarlarından biri və ilk iclaslarda iştirak edən Gözəl xanım olub. Mən bugün Gözəl xanımla danışdım, o bura qatılacaqdır. Sadəcə olaraq üzündə biraz nəsə problemi var deyə, yarı olduğuna görə dedi ki, mən dostların ictimaiyyətinin arasında belə çıxmaq istəmirəm. Amma düzdür, Gözəl xanımın adı kimi, özünün idealları da, yolu da o qədər gözəldir ki, biz onu hər halı ilə gözəl bilirik. Amma xanım bizə, necə deyərlər, dedi ki, mümkün deyil. İnşallah biz onu yaxın zamanlarda, yəqin ki, başqa yığıncaqlarımızda, toplantılarımızda görəcəyik. Bugün biz arxadan da gördüyünüz kimi ant hərəkatının bizə dəstəyi ilə bu toplantını keçiririk. Çünki onlar Ayanda xanım mənə bunu deyəndə ki, belə bir niyyətimiz var ki, biz də bu dəfə məhbus ailələrini bir Novruz şənliyində bir süfrəsinə toplayaq. Biz buna məmnuniyyətlə razı olduq. Çünki həm də bilirsiniz ki, ant hərəkatı siyasi məhbusların müəyyən mənada təkcə mənəvi deyil, həm də maddi dəstək olmaq üçün əlindən gələni əsirgəmir və bu da bilirsiniz, təkcə məsələ düzdür, yəni yalandan danışmaq lazım deyil ki, məhbus ailələrinə maddi dəstək lazım deyil. Təbii ki, maddi dəstək lazımdır, çünki ölkədəki durum hər kəsə bəllidir və bu maddi dəstəyi o insanlara verərkən onlar qətiyyən bundan sıxılmamalıdırlar, əksinə hakimiyyət bundan utanmalıdır iki səbəbdən. Bir, ona görə ki, 21-ci əsrdə hələ də siyasi məhbus deyə bir ifadə var Azərbaycan leksikonunda və bu qədər işlətdir. Digər bir yandan da bu hakimiyyət özünün necə bilər, o analoqsuz inkişafı ilə iş yerləri yoxdur ki, o ailələr işləyib normal şəkildə özlərinin maddi durumunu təmin etsinlər və bu baxımdan doğrudan da var, biz
Antərə çatdı, mən də varam kampaniyası ilə siyasi məhbus ailələrinə maddi dəstək olmağa çalışan, onların bax bu iki kampaniyanın xətti ilə dəstək olmağa çalışan Azərbaycanlı soydaşlarımıza, xaricdə yaşayan soydaşlarımıza çox minnətdarıq, təşəkkür edirik. Təkcə ona görə yox ki, onlar o necə deyirlər, hər ay ora 5-10 euro qoyurlar. Bu elə böyük bir məbləğ deyil. Onun başqa bir həm mənəvi, həm də müəyyən mənada, həm də siyasi bir yönü ondan ibarətdir ki, Azərbaycanda bilirsiniz, bu məsələlərə toplumun bütövlükdə bir laqeydliyi var idi. Amma nə yaxşı ki, bax bu kampaniyalar başlayıb və Azərbaycanda xaricdə yaşayan soydaşlar bu ölkəni tərk etdikdən sonra buranı unutmayıblar və biz müəyyən mənada bu son illərdə siyasi məhbus sözü ilə, adı ilə bax o toplumdakı o dayanışmanı, birləşmək ruhunu təmin edə bildik. Həm də müəyyən mənada bu Azərbaycanda o Tağıyevdən başlayan və kəsilən xeyriyyətçilik institutunun müəyyən mənada rüşeyimlərini atdılar bu hərəkatlar. Biz ona görə onların hamısına təşəkkür edirik, bütün o soydaşlarımıza. Mən çox danışıb sizi yormaq istəmirəm. Bilirəm ki, toyda tamadanı çox danışanlar heç kim sevmədiyi kimi çox danışanı da heç kim sevmir. Siz sevmək tamadasınız. Hə, eləm də, çox yaxşı. Onu da biraz da çox danışacaq. Mən istəyirəm, bax, bugün bizim yanımızda keçmiş səsi məhbuslar var. Onlar keçmişdilər artıq. Ola bilər ki, təzədən məhbus olsunlar, hazırlaşın bəylər. Yəni, heç bu qorxulu qalan da deyil. Yox, yox, bundan qədiyən qorxmaq lazım deyil. Bu ona görədir ki, mən buradan o mesajı hakimiyyətə vermək istəyirəm ki, bizi heç nəylə çəkindirməyin, qorxulmağa çalışmayın. Azərbaycan cəmiyyətində artıq müəyyən, bax, siz niyə mənə dediniz ki, mən sevimli tamadıyam, mən heç də təbəsdim. Yəni, deməyim o dedim, biz hər şeyə hazırıq və bu insanlar da hər şeyə hazır idilər. İlkin, bilirsiniz ki, burada olanların içində veteran sayılırdı, deyəsən, çox yatmasına görə, düzdürmü? Mən Fuad Qəhrəmanlı, Ruslan Nəsirli, Elgiz və İlkin və Bayram buradadır və mən onları öz aramızda görməkdən o qədər məmnunam ki, bu məmnunluğu mesajını bu şəkildə vermək istəyirəm ki, biz onları da bu ailəmizin içində görmək istəyirik. Çünki onlar mübarizə meydanına qatılıblarsa, onların valideynləri indiyə qədər evladları həbsxanada idi deyə bizimlə bərabər idilər. Amma bizim mübarizəmiz sona qədər, Azərbaycan özü bir həbsxanadır, o həbsxananın divarlarını dağdana qədər davam edəcək də demək ki, o ailələr yenə də bizlə bərabərdir. İlkin mübarizədədirsə, Atlas xanım mənəm inəm ki, yenə də mübarizədə olacaq. Bayram mübarizədədirsə, Elgiz, Qiyas mübarizədədirsə, mən əminəm ki, yenə də onların ailələri də bizlə bərabər olacaqlar və bizdə bəlkə də bundan sonra biz represiya uğramış ailələrin bir toplusu kimi, bir cəmiyyəti kimi, bir mərkəzi kimi öz yolumuzu, öz xəttimizi davam etdirəcəyik. Həm içəridə qalan məhbus qardaşlarımızı azad etmək üçün, həm də bütövlükdə Azərbaycanı. Ona görə Atlas xanım, heç rahatlamayın ki, biz sizi buraxırıq. Şura xanım, heç rahatlamasın. Biz heç kimi heç yerə buraxmırıq. Çünki Azərbaycan hələ azad olmayınca biz necə deyilər, bu yolu getməliyik bircə şəkildə. Mən böyük sözlərdən istifadə etməyim ki, mübarizə aparmaq, amma bildiyimiz doğru yoldan yürüyəcəyik. Mən indi ona görə keçmiş məhbuslara söz vermək istəyirəm. Tərəf keçdiyi eləməyi görmək istəməmək üçün bilinç. Bir anlayı orada. Bir anlayı ora baxsam, doğru mu? Yox. Tərəf keçdiyi eləmək istəmirəm. Ağrı gönü tərəzi də var. Eybi yox, yaxşı tərəzidir, mən də bundan məmnunam. Ailə hakimiyyətidir. Yox, yox, bilirəm, yerə gəlmişkən biri mənə yazıb ki, sizdən vitse prezident olar, deyirəm, elə xəyal eləməyib, biz elə şeylərlə məşğul olmuruq. Yəni, ailə hakimiyyəti deyil doğrudan, sadəcə olaraq Fuad Qəhrəmanlı ilə başlamaq istəyirəm, yaş baxımından. Amma veteranlıq, məhbusluq baxımından olsa ilkinin haqqı idi, əgər ilkin haqqını həlal edirsə, Fuad bəy, buyurun. Çox sağ olun, hamınızı salamlayıram. Düzdür, Zümrü dedə, ailə hakimiyyəti dedə, o prinsipdən söz verir. Ancaq dedi, yenə də ona gətirir çıxarım. Görünür, şərqli idi, başqa cür mümkün deyil. Sizin qarşınıza çıxmaq, doğrudan da sizinlə ünsiyyətli olmaq, sizinlə görüşmək bizim üçün çox xoşdur. Bir çoxlarınızla biz
məhkəmə salonlarında, dəmir qəfəslərin arxasında görüşmüşük. Burada Zakirin anası vardı, o bizə o zaman çox böyük mənəvi dəstək idi və onu hər dəfə görəndə inan ki, bizim o çəkdiyimiz o məhrumiyyətlər, yaşadığımız çətinliklər bizim gözümüzə görsənirdi. Sadəcə olaraq hər şey eləməyə çalışırdıq ki, orada kollektiv şəkildə Zakirin anasının üzü gülsün. O hər hansı bir acı hiss eləməsin. Onda elə təəssürat yaransın ki, biz burada olmaqdan doğrudan da məlumdur. Yəni, İndi azadlıqda sizinlə birbaşa təmasda olmaq, o acıların bir hissəsini artıb, o keçmişdə qoyub açıq sərbəst danışmaq doğrudan da bizim üçün belə deyək, məmnun edici bir haldır. Və siyasi məhbuslar məsələsi düzdür. Biz danışanda hər zaman həbs olunan insanların çətinliklərindən, onların öz azadlığını itirməsindən bəhs edirik. Ancaq ən böyük əzabı, ən böyük çətinliyi bizim məhbus ailələri çəkirdilər. Çünki ailələr çöldə, o içəridə məhbusların saxlanılmasının o ağır maddi yükünü öz üzərlərinə götürüblər. O ailələr istirab, həsrət, əzab çəkiblər öz övladlarının, öz ailə başçılarının həbsxanada olmasından. Davamlı olaraq o istirab hissini yaşayıblar. Ona görə də çeşidli sayda, çox sayda məhrumiyyətlərlə üzləşiblər. Çünki cəmiyyətdə bu gün bir çox problemlər var və o problemlər öz daha çox ağırlıq yükünü siyasi məhbus ailələrin üzərində qoymuşdu. Və ona görə bu təkcə siyasi həbs olunan şəxslərin azad olunması deyil. Həm də ailələrin o bir qədər möhnət yükündən, ağır və həyatın yükündən qurtulması deməkdir. Və bu işsiz keçmədi bu proses. Mən sizə deyim ki, həm də dindar bir insan kimi məsələyə yanaşıram. Biz həbsdə olduğumuz müddətdə, bugün siyasi məhbus olan dostlarımızın bir hissəsi həbsdədir. Onlar həbsdə yaşadığı müddətdə bu anaların gözyaşı, övladların həsrəti bir ah olub bu rejimin üzərində çökür. Yəni bu rejimin üzərində bir qara bulud kimi çökür. Bu məsələlər təkcə belə deyək də bizim gördüyümüz maddi resurslarla, bizim gördüyümüz siyasi şərtlərdən aparmır. Məsələnin bir ilahi tərəfi də var. Və bu rejim bu siyasi refleksiyalardan bir zülm həyata keçirdi. Və uzun illər ərzində Azərbaycanda bu zülm həyata keçirilir və bu zülmün qarşılığı olaraq anaların bağrından qopan o ah, deyək ki, Zakir anasının o göz yaşı, ki, mən öz anamı ki, misal çəkə bilərim, onların o göz yaşı, o istirafları elə bir qarışdır ki, elə bir lənətdir ki, bu hakimiyyət ondan qurtara bilməz. Bunlar bəlkə də öz hüquqi məsuliyyətlərini düşünürlər ki, necə bugün elədiyimiz, dünən elədiyimiz o çirkin əməllərə görə bu millətin haqqını yemək məsuliyyətindən necə qaça bilərik, hansı ölkədə gedib sabı özümüzə sığınacaq tapa bilərik, harada dalınana bilərik, ancaq o ahın udurlar. Ah onların üzərində elə çökür ki, bu millətin lənəti onların üzərində elə çökür ki, harada olmuş olsalar belə, Quran-ı Kərimdə belə bir ayədə ifadə var, onlar ucaldılmış, qalalarda gizlənmiş olsalar belə ölüm onları haqlayacaqdır. Və mən bunu bu şəkildə demək istəyirəm ki, onlar ucaldılmış qalalarda olmuş olsalar belə, yeraltı bunkerlərdə olmuş olsalar belə, özləri kimi avtoritar rejimlərin himayəsinə sığınmış olsalar belə, bu millətin ahı onları tutacaq. Bu millətin Allahın ilahi lənəti onları tutmuş olacaqdır. Çünki bu zülüm yerdə qalan zülüm deyil. Və mən bir məqama da sizin diqqətinizi çatdırmaq istəyirəm, əziz dostlar, analar, bacılar, qardaşlar, bir məsələyə diqqətinizi çatdırmaq istəyirəm. Heç kim sortalanmıyor ki, bir dəfə həbs olunub, növbəti dəfə həbs olunmayacaq. Mənim bu üçüncü cinayət işim idi, ikinci həbsim idi. Və Azərbaycanda nə qədər ki, siyasi repressiya aparatı fəaliyyət göstərir, kimsə onun qurbanı olmaqdan sortalanmıyor. Əgər bugün məhbəsdən çıxan bizim dostlarımız, qardaşlarımız öz dünya görüşlərini, fikirlərini dəyişməyiblərsə, apardıqları mübarizə sədaqətini qoruyub saxlayıblərsə, onlar yenidən bu rejimin məhbəsinə düşə bilərlər, yenidən siyasi repressiyalara məruz qala bilərlər. Deməli, yol nədən keçir? Biz burada məhbus ailələri toplanıbdır və biz öz övladlarımız, öz ailə başçılarımız, öz yaxınlarımız azadlığa çıxdı deyə əl qolumuzu işdən soyuda bilməliyik, çəkinə bilməliyik. Çünki bu ölkədə gerçək azadlıq olmayınca, insanların düşüncəsinə, fikrinə, fikir azadlığına təminat verilməyincə, insan hüquqları qorunmayınca, qanunların adillik təmin olunmayınca, xalqın seçdiyi bir hakimiyyət iş başında olmayınca, heç kəsin hüquqlarının qorunacağına təminat yoxdur və heç kəs bu repressiya aparatının növbəti qurbanı olmaqdan sortalanmayır. O halda deməli bizim işimiz o yaxınlarımızı məhbəsdən azad etməklə bitməyibdir. Bizim işimiz o zaman bitəcək ki, bu repressiya aparatı tam gücdən düşəcək, bu repressiya aparatı sındırılmış olacaqdır və bu gün bizim yaxınlarımız və digər sabah, mən hesab edirəm ki, burada yaxın sözü bir qədər şərtidir. Çünki mən sizin aranızda o qədər o isti münasibət gördüm, o qədər həmrəylik gördüm ki, artıq
bayaq o Zakir anasının misal çəkdim. Artıq oradakı analar təkcə öz övladı üçün ağlamırdı. Təkcə xanımlar təkcə öz yoldaşları üçün istirab çəkmirlər. Artıq biz kollektiv bir, geniş bir, mənəvi bir mühit formalaşıb, geniş bir ailə formalaşıb sanki və insanlar o həbs olunan, qurban olan insanlar üçün istirab çəkirdi bu ailələr. Ona görə də fərqi yoxdur, bizimki olsun və bizim ailə üzvümüz olsun, başqa ailə üzvü olsun. Biz nə qədər ki, bu repressiya aparatına qarşı mübarizəni uğurla yekunlaşdırmamışıq, deməli biz o zaman rahat, o zamana qədər rahat ola bilməliyik. Ona görə də burada Zümrüd xanım çox haqlı olaraq qeyd elədi, bizim işimiz bu repressiyaya məruz qalmış, repressiyanın qurbanı olmuş, burada zaman şərtli, bu 2 il bundan öncə olub, 3 il bundan öncə olubdu, bunun heç bir əhəmiyyəti yoxdur. Kimin yaxın azadlığa çıxıb, kiminki çıxmıyor, bunların heç bir əhəmiyyəti yoxdur. Biz hansı nöqtədə işə başlamışıq, kimlər olaraq işə başlamışıqsa, son nəticəni əldə edənə qədər o işi davam elətdirməliyik. Və burada bir önəmli məqam var ki, mən buna görə sizi həm təbrik edirəm, sizə öz təşəkkürümü bildirirəm ki, siz Azərbaycan cəmiyyətində olmayan bir fenomeni, yeni bir fenomeni yaratmış oldunuz. Nə, bu nədən ibarətdir? Siyasi mə... Çox üzr istəyirəm. Siyasi məhbus ailələrinin işin içinə qatılması, müdafiə kampaniyasına qatılması nə deməkdir? Ayrıca deyir ki, bunu bir siyasi təşkilatlar həyata keçirmiş olsaydı, bunu hüquq müdafiəçiləri təkcə həyata keçirmiş olsaydı, bunu siyasi partiyalar, media həyata keçirmiş olsaydı, bu mesajlar cəmiyyətin tamı tərəfindən alınmamış olacaqdır. Ancaq təsəvvür edin, bugün müdafiə işində analar danışırlarsa, atalar danışırlarsa, bacılar danışırlarsa, ailə üzvləri danışırlarsa, analar analara xitab edə bilirlər, atalar atalara xitab edə bilirlər. Və deməli, bütün ölkədə bizim cəmiyyətin siyasətdən, bu mübarizədən kənarda qalmış bütün kəsimlərlə çıxmaq imkanımız olur. Onlara öz çağırışlarımızı ünvanlamaq imkanımız olur. Çünki analar anaların sözündən, anaların göz yaşından daha yaxşı anlaya bilərlər. Analar anaların nə çəkdiyini daha yaxşı anlaya bilərlər. O analar evlərində qalmış olsaydı, o istirabı sadəcə olaraq öz qəlblərində yaşamış olsaydı, cəmiyyət üçün o gizli olacaqdı, cəmiyyət üçün o görsənməyəcəkdi. O övladların həssiyyəti sadəcə olaraq dörd divarın arasında qalmış olsaydı, cəmiyyət ondan bir xəbər olacaqdı. Bu sadəcə olaraq bir siyasətin problemi olacaqdı. Ancaq bugün cəmiyyətin problemidir, bugün insanlığın problemidir, bugün anaların problemidir, övladların problemidir. Və bu mənəvi problemə laqeyd qalmaq artıq münasibət göstərmək insanlıq məsələsidir. Və kimsə deyə bilməz ki, artıq bunun qarşısında mənim siyasi mənsubiyyətim yoxdur, mən siyasi mübarizədə iştirak etmirəm, bundan ancaq media məşğul olsun, hüquq müdafiəçiləri məşğul olsun. Və siz cəmiyyətə elə bir örnək göstərdiniz, elə bir cığır açdınız ki, bu proses genişlənəcəkdir. Və mən bunu sadəcə olaraq bir arzu, bir proqnoz olaraq dilə gətirmirəm. İnanın ki, mən 3 il bundan öncə, sizdən daha yaxşı mənim müqayisə imkanım var. Çünki 3 il bundan öncə ilə o boşluqdan sonra gəlib, 3 ildən sonraki cəmiyyəti görəndə, insanların danışığını görəndə böyük ayrılma gördüm, böyük bir oyanış hiss elədim. Bu öz-özünə baş vermirdi. Bu hakimiyyətin təkcə zülmü hesabına baş vermirdi. Bu hakimiyyətin zülmü hesabına təkcə baş vermiş olsaydı, 25 ildir bu millətə olmazın zülmü edirlər. 5 il bundan öncə o baş verərdi. 3 il bundan öncə baş verərdi. Bu sizlərin o fədakar əməyi hesabına baş verirdi. Hüquq müdafiəçilərinə mən təşəkkür edirəm. Onlar öz işlərini çox vicdanla görüblər. Bizim sosial media mənsubları öz işlərini çox vicdanla görüblər. Məhbus ailələr öz işlərini vicdanla görüblər. Yəni bu elin işidir, xalqın işidir və hər kəs öz miqyasında, öz gücü çatan səviyyədə bu işə öz tövbəsini verirdir. Və həm də burada sizlər bu prosesin gedişində bir-biriniz üçün qazanılmışsınız. Nə qədər insanlar bu mübarizənin gedişində bu ağrı ilə, bu acı ilə yanaşı bir mənəvi təskinlik tapıblar. Qara düşəndə, çətinlikdə olanda öz hisslərini, əzablarını, yaşadığı sıxıntıları bölüşəcəyi yeni adamlar tapıblar. Və sizlər bu istirablara, bu hisslərə təkcə öz bacınızla, qardaşınızla daha çərçivədə deyil, artıq insan kimlə hisslərini ailə bölüşür? Özünə yaxın bildiyinə, özündən doğma bildiyinə. Əgər bu cür onlarla, yüzlərlə adam bir-birinin yanında acılarını, hisslərini, sıxıntılarını paylaşa bilirsə, bir-birinin qəlbinə xitab edə bilirsə, bu sizin ən böyük qazanclarınızdan biridir. Həm də cəmiyyətimizin ən böyük qazanclarından biridir. Həyatda varidat da qazanmaq olar. Digər məsələlərdə də uğura nail olmaq olar. Ancaq insan qazanmaq ən çətin məsələlərdən biridir. Və bu gün siz bir-birinizi insan olaraq qazandınız. Sizlərin fədakarlığı nəticəsində o siyasi məhbuslar məhbəsdə həm də diş durdular. Onlar təkcə öz əqidələrinə görə, öz ideyalarına görə, öz xarakterlərinə görə o diş duruşu
göstərmədilər. Həm də onun, hər bir insan üçün onun əzizi, onun doğması, onun üçün hər şeydən dəyərli olan onun ailəsidir. O çöldə, hər dəfə o telefon danışığına çıxanda, hər hansı bir görüşə çıxanda, öz ailə üzvlərinin o diş duruşunu görəndə, öz ailə üzvlərinin o mətinliyini görəndə onun iradəsi daha da möhkəmlənirdi, onun müqaviməti daha da möhkəmlənirdi və refleksiyaya qarşı daha böyük müqavimət gücü onda formalaşırdı. Ona görə bu, həm də sizin bu prosesə verdiyiniz tövbənin hesabını oldu. Mən sizin hamınıza təşəkkür edirəm, hamınıza uğurlar arzulayıram. Biz hələ yolun sonuna gəlməmişik, yolun ortasındayıq və bizim səylərimiz nəticəsidir, artıq müəyyən nəticələrimiz var. Azərbaycanda olmamışdı ki, bir siyasi daşı bir əhv fərmanı ilə bu qədər məhbus azadlığa çıxsın və mən bir daha bunu demişəm, İlham Əliyev bizləri buraxmaq üçün tutmamışdı. Deməli, bu mübarizənin nəticəsidir və bu mübarizəni davam elətdirmək lazımdır və onlar, necə ki, bir il bundan qabaq bu 50 nəfəri buraxmağı düşünmürdülər və deməli, artıq onların hesabları ilə proses getmir. Bundan da sonra, bir ildən sonra, bir neçə aydan sonra inanın ki, bütün Azərbaycanlı məhbəslər boşaltmağa məcbur olacaqlar. Hələ bilinmir ki, bunların özləri orada qala biləcəklər mi, ya qala bilməyəcəklər. Bunun özü artıq bir gündəmdə olan məsələdir. Və bu işdə hamınıza mən uğurları arzulayıram, hamınızın, analarımızın qarşısında baş əyirəm, doğrudan da siz Azərbaycan xalqına bir örnək göstərdiniz, övladlarınızın yanından qaçıb, bu zalimdən mərhəmət gözləmədiniz, zalimlərdən mərhəmət ummadınız. Əslində bu şərin qarşısında diş duruş göstərən övladlarınızla birgə o mübarizəni davam elətdirdiniz, onlara dəstək oldunuz və Allah hamımızın yardımcısı olsun. İnşallah qarşıda daha böyük uğurlu günlər bizi gözləyir. Sağ olun. İstəyirəm yanınıza. Bayram hükmü edin, imkan varsa bir yəni. Buyur, bayram, mən yaxınlarda bilmirdim ki, açığı, bayramla qiyasa rəssam deyirmişlərdim, bilirdiniz, mən bilmirdim açığı və Rusiyadan mənə bir həmkar bir yazdı ki, rəssam gilin durumu nədir, qiyasla bağlı rahatsızlıq var idi, dedi ki, rəssamın durumu nədir, dedim ki, rəssam kimdir, dedi ki, bəs biz bayramla qiyasa rəssam deyirik, çünki onlar da oradan da daşın üzünə elə bir rəsim çəkiblər ki, Azərbaycan xalqının şərəf tarixinin rəsmini çəkiblər, dedilər. Ona görə rəssamlarımızdan biri buradadır, buyursun, sizdən paylaşsın. Buyur. Mən birinizi salamlayıram, xoş gördük. Bugün siz bizi azadlığa çıxmış siyasi məhbuslar kimi qarşıladınız. Amma bizə sual versəniz ki, biz özümüz azad hiss edirik kimi, hamımızın cavabı eyni olacaq, xeyr. Niyə? Çünki bizim azadlıqdan danışmağa heç bir mənə vaxtımız çatmır. Ümumiyyətlə, sistemin olduğu şəraitdə azadlıq ola bilərmi? Xeyr. Bundan əlavə, bugün bizim dostlarımız və dostlarımız olmayan şəxslər həbsdədir. Bu şəraitdə biz azadlıqdan danışa bilərikmi? Yenə də xeyr. Müsavatın mənzil qərargahındayıq. Məmməd Əmin Rəsulzadənin şəxsini görürəm. Məmməd Əmin Rəsulzadənin azadlıq haqqında bir fikri var. Azadlıq, baxın, şunlu bir fikirdir. Yer üzərində azad olmayan bir şəxs qaldıqca biz heç vaxt azadlıqdan danışa bilmirik. Bundan əlavə, sizlər özünüzə azad deyə bilərsinizmi? Mən düşünürəm ki, yenə də xeyir. Niyə? Çünki sizin və bizim hamımızın azadlığı hansısa avtoritet sahibi olan bir şəxsin dodaqlarının arasından çıxacaq bir kəlmə sözdən qasdır. Və onun dodaqlarının arasından çıxacaq söz mənfi istiqamətdə olsa, sizin azadlığınız bitəcək ondan. Bu qədərimdir. Biz bayram, biz... Burada sonra da siyasi azadlıqdan gedirik. Bəli, bəli. Buyur. Başqa bir şeylər demək istəyirəm. Buyur. Biz eyni zamanda həbsinin iqtisadi cəhətdən xətrimizə dəyməsin, hamımız körələrik. İnsanlar gücün, mən görürəm, izləyirəm ki, öz fiziki ehtiyaclarına qədər meydan ötürü söhbət. Onlar qul bazarlarının üst tuturlar. Fəhlə bazarlarını bu gün bizim cəmiyyətdə qul bazarlar deyilir. Bu şəraitdə mən bilmirəm hansı azadlıqdan söhbət gedir. Mən bu ilə özümü azad hissələmirəm. Azadlıq kütələrdən başlayır. Amma biz bugün dörd divar arasındayıq.
Əgər azadlıq çıxışları eləmək istəyirsə, biz küçədə olmalıyıq. Burada yox. Çox sağ olun. Bayram haqlı olaraq təbii dedi ki, biz azad deyik. Biz də başa düşürük və qatılırıq ki, doğrudan da hələ Azərbaycan, mən çıxışımda da onu dedim ki, bizim dostlarımız içərdədir və bütün ölkədə Azərbaycan hələ azad deyil. Ona görə də samız başa düşürük ki, doğrudan da hələ azadlıqlar nisbidir. Mütləq azadlıq üçün, yəni ölkənin mütləq azadlığı üçün nələr olmalıdır, mən buradan onu heç kimi yormaq istəmirəm. Çünki biz bayram şənliyinə toplaşmışdıq bir balaca o yüzdən. Amma bayramın dediklərinə tamamilə qatılıram ki, biz hələ çox işləməliyik. Bütövlükdə məhbus Azərbaycanımızı xilas etmək üçün, yəqin ki, o da elə bax, belə düşünən, baxmayaraq, çaxsız yerə 3 il həbs həyatını uğurlamış bir hakimiyyətə qarşı dirənc götürən bir gənci necə ki, bununla razılaşmır və deyir ki, biz hələ heç birimiz azad deyilik və özünü azadlığında belə o azad hesab etmişsə, demək ki, hələ bizim o yolumuzu aydınladacaq, işıqladacaq gənclər çoxdur, onlar da bizlə bərabər olacaqlar və mən ilkini istəyirəm, ilkin bizlə paylaşsın. Yer gəlmişək, ilkin ən çox, necə deyirlər, bizim o pis mənada veteranlarımızdan sayılır. Və ilkin, əslində, mən bilmirəm, bilirsiniz, bu ayrı seçkilik də deyil, amma mən bunu hər zaman hər yerdə demişəm, ilkinin və bilirsiniz, necədir, o biraz ayrı seçkili o deyil bu, valla, əmin edirəm ki, deyil. Amma ilkinin bir yeri o gənclər deyil, billəyə olub, mənim üçün nəsə biraz fərqli olub, bilmirəm, onu çox saxladılar mı onunla, yaxud bilmirəm nəyə. Yəni, ilkinin etdiyi son dövrlərdə bir gəncin bir evlə ora insanları tökməsi, yəni o meydanda azadlıq, fəvarələr meydanının o gürültünü, o mübarizə ruhunu görməsi, onun mənim üçün yerini bir başqa eləmişdi, bunu istəyirəm, sən biləsən. Buyur, indi bizlə paylaş. Görək, sən nə düşünürsən? Hamını salamıyorum, bayramlarınızı təbrik edirəm. Bir şey deyim, mən bura gələndə birinci dəfətdə bu tip bir tədbirdə iştirak edirəm. Burada bu məhbus anlarımı burada görmək mənim üçün həm hüzünlüdür, həm də eyni zamanda da qürurludur. Hüzünlü də ona görə ki, hələ içərdə məhbuslar var və onların ailələri buradadır. Amma qürurlu da ona görə ki, hal-hazırda onlar ayaq üstədirlər. Və bir hadisədən misal gətirmək istəyirəm. 70-ci illərdə Argentinada, 80-ci illərdə, 70-ci illərdə Argentinada Kentavrlar adında hərbi qrup var idi. Onlar hərbi çevrilişlə hakimiyyətə gəlib, hakimiyyətə alınmışdılar. Və təxminən 60 mindən artıq insanı öldürmüşdülər represiyalarla. Heç bir siyasi təşkilat, beynəlxalq istimaiyyət, yəni mümkün deyildi də, təsir edə bilmirdilər. Və günlərin bir günü may ayında həmin analar çıxdılar küçəyə, onların anaları. Onların anaları çıxdılar küçəyə və həmin o etirazın adı qaldı may ayının anaları. Və o may ayının anaları Argentinada 10 illər ərzində heç bir siyasi gücün, heç bir beynəlxalq istimai təşkilat, beynəlxalq istimaiyyətin, heç bir beynəlxalq təşkilatın eləyə bilmədiyi şeylərdilər və Argentinanın azadlığını qazanırlar. Mən buradakı bütün analarımızın qarşısında başa əyirəm, bir də onlara öz adımdan söz vermək istəyirəm ki, bundan sonra onların övladlarının da azadlığa çıxması üçün nə mümkünsə hamısını eləyəcəm və bundan sonra heç kimin övladının ümumiyyətlə həbsdə olmaması üçün, siyasi motivlərin həbs olunmaması üçün, o mövcud olan mühit var, o mühiti dəyişmək üçün mənim əmrimdən gəlsə hamısını eləməyə hazırım və eləyəcəm. Çox sağ olun. Biz başqa şeydə gözləmirdik, yəni ikindən başqa şeydə gözləmirdik ki, iki gəlib başqa bir mesaj verəcək. Çünki biz illər uzunu onun ailəsinlə ünsiyyətdəyik. Atlas xanımın ilk duruşunla onun ailəsini tanımışıq və mən əminəm ki, belə bir ananın da ilə bilmirəm indi Atlas xanımı ilkin yetişdirir, ilkin bu Atlas xanımı belə mübariz edir. Bunu açığı bilmirəm, çünki bəzən dostanım genetikada var. Eləmdir. Demək, yəni biz bu ailələri doğrudan da o qədər bağımız, bir-birimizi, necə deyilər, o bağımıza basmışıq ki, heç mən fərqli bir şey də gözləmirdim. Elgiz bizim yanımızdadır, gənclərimizdən. Mən istəyirəm, Elgiz də bizlə paylaşdırır. Mən əminəm ki, eyni mesajları da Elgiz verəcək bizə. Çünki biz fərqli şey gözləmirik də. Yəni, bilirsiniz, Azərbaycan cəmiyyətində artıq elə bir fikir, elə bir qüvvə, elə bir enerji formalaşıb ki, doğrudan da yolun sonuna gəlmişik və mən də
Bunu bilirəm, çünki bax belə gənclərdən indi mənim şansıma ki, mən bunlarla çiğin-çiğinə dayanmışam. Buyur Elgiz. Mən də hamınızın bayramını təbrik edirəm. Deməli, mən 17 saylı cəza səhmə məsələsindən çıxdım. Daha əvvəllər ilkimlə bayramla bir yerdə olmuşam, 13-də. Sonra da 14-də Mehman Hüseynovla bir yerdə olmuşam. Yəni, bu əfflə bağlı xəbər bizə gəlib çatanda, yəni ilk telefona çıxıb maraqlandığım şey bayram, qiyas və ilkin olub. Yəni, mənim üçün önəmli olanlar idi. Yəni, mən 17-də Seymur Əzi ilə bir yerdə idim. Bizim ikimizin də avqustdaydı kanalları. Yəni, biz ümumiyyətlə əhv barədə düşünmürdük. Yəni, nə yazmamışdıq, nə düşünmürdük. Həm də yəni, bizdə az qalmışdıq. Yəni, bu önəmli bir şey deyil. Önəmli olan yəni, bayram idi, qiyas idi, ilkin idi. Yəni, mən azadlığa çıxdım, amma yəni, Seymuru orada qoyub gəlmək mənim üçün çox sərt oldu. Seymur düzdür, çox möhkəm üçün, çox dəmir, iradəli bir insandı, amma yəni, ondan ayrılmaq mənim üçün çətin oldu. İnşallah yəni, yaxın zamanda Seymur da aramızda olar. Seymur mənim həm Bakıdan, həm Ankara'dan dostumdur. Yəni, biraz çətin oldu açıq mənim üçün, biraz sönük sevimli oldu. Azadlıq məsələsindən gəldikdə isə, yəni, bizim yəni, azadlığa çıxmamız hələ dörnav arasındır, yəni daha balaca dörd divarın arasından daha böyük dörd divarın arasına keçmişik. Yəni, mübarizəmiz davam edir. Biz yəni istəyirik ki, bütün siyasi məhbuslar azad olmasın. Təşəkkür edirəm. Biz sizə təşəkkür edirik ki, demək, siz bu mesajları verirsiniz, sınmamızı. Əf məsələsində gələndə, əf məsələsində oradan dediniz bir şeydir, kim kimi əf edir ki, yəni bəllidir hər şey ortada, biz kimsədən əf istəmirik və verilən o əf fərmanının da adı bizim üçün nisbi sözdür o əf fərmanı, çünki dediyim kimi biz kimsədən əf gözləmirik, çünki biz cinayətkar deyilik, kimsədən üzr istəyəcək halda da deyilik, durumda da deyilik, yəni əslində cinayətkarlar məsulları, necə deyərlər, itham edib onları əf etmək iddiasına düşüblər, amma biz bunu qəbul etmirik. Seymur Həzinin xanımı buradadır. Elgiz deyir ki, Seymuru içəridə qoyub gəlib. Elgiz, inşallah tezliklə biz onu da bura gətirəcəyik. Gət ora getməyin daha siz. Bizim gənc gəlinimiz, xanımımız buradadır. Gəlsin bizlə paylaşsın ki, çünki mən bilirəm ki, yaxın zamanlarda gedib Seymurun yanına, olub Seymurla. Bizə yəqin ki, bayram təbrikləri də gətirib Seymur. Buyur. Çox sağ olun. Elə doğrudan bu bayram günü keçmişdik görüşməyə, bir də ondan sonra danışdım. Düzü, Seymuru tanıyırsınız, bizdə heç vaxt belə moral düşkünlüyü və yaxud da belə keyfsizlik olmuyor. Sən olduğun yerdə olar mı? Hər zamanki kimi hər şey qaydasında, əla. Doğrudan əf məsələsində o, biz kimlərə ki, güman eləmirdik ki, o insanlar azadlığa çıxmaz, onların biz azadlığa çıxmanı eşidəndə doğrudan çox sevindik. Doğrudan çox gözəldir, deyil bizim üçün bayram-bayrama qarışdı. O, Yol Ahvatı kinosunda bir başda bir epizod var, o vertolyota minməyə gəlirlər, deyir ki, bu dəfə yeri yoxdur, gələr reis uçarsınız indi. Bizimkilər də yerdə qalanlardır, gələr reis çıxarlar. Əsas, bu reis bir xeyli hissəsi çıxdı, doğrudan çox möhtəşəm bir şeydir. Ən çox mən həmişə Seymurla danışanda deyirdim ki, siz heç, onda Əhlə İlqar Məmmədov da həbsdəyirəm, siz heç də əsas deyirəm İlqar Məmmədovla İlkin Rüstəm Zahidədə, ola laf çox qaldılar. İlqar Məmmədov çıxandan sonra deyirdim, yox, bir nömrəli ilkindir, ona laf çox haqsızlıq oldu, o laf çox qaldı. Siz heç də, sizin onunla vaxtınız keçirmirəm. Ama doğrudan çox sevindim qiyasa, bayrama, elgizə, doğrudan hamısının azadlığı çox möhtəşəmdir, çox gözəldir. Belə də ki, hər şey qaydasında hamısının bayramı təbrik edirəm. Bu arada Seymur, imkan olub qonaqların əlindən, evdə iş gücün əlindən heç kimi yaza bilmirdim. O da hamımızın bayramı təbrik elədi. Çox möhkəmdir. Siyasi məhbuslara görə, bu keçmiş siyasi məhbuslara görə çox sevinclidir. Hər kəsə salam söylədi, hər kəsin bayramını təbrik elədi. Biz də avqustda sizinlə yenidən görüşəcəyik. Seymurla bəramət. İnşallah. Təkcə görüşmək yox, toy düyün gözləyir. Bilirsiniz, bu... Bizim Nigar xanımız həmişə pozitivdir, həmişə də Allahın pozitivliyini əlindən almasın. Mən bilmirəm, burada Orxan var,
gənc Orxanın anası var, hansı ki Orxan bilirsiniz, yəni haqsız yerə tutulan gənclərimizdən biridir. Kəmalə xanım buradadır. Üzr istəyirəm Ruslan, bağışla, sənin oturmuşsun. Sən artıq Təzəbəy statusu qazandın deyə məhbusdan getdi. Çünki bilirsiniz, biz yaxın zamanda Ruslanın çıxan kimi nişan elədik. Bax, günah özündədir, sən özünü Təzəbəy statusuna saldın. Buyur, Orxan anasından sonra mütləq bizlə sən də fikirlərini paylaş. Çünki doğrudan da cəhbəti işində ən çox haqsızlığa məruz qalmış yanlardan biri, son dövrün o təlatümlərindən biridir Ruslan. Bağışlasın bizi. Unutduq səni, biraz. Buyur. Çox sağ olun. Mən də hər birinizi salamlayıram. Orxanın adından, öz adımdan bayramınızı təbrik edirəm. Əf fərmanı olanda, yəni bu xəbəri Orxan mənə xəbər verdi. Zəh vurmuşdu sevinə-sevinə. O çıvar evə gəlmişdim. Zəh vurdu, ana, tez o siyahıya bax görüm kimlər düşün. Birinci növbədə mən açdım Facebook səhifəsini, Gözəl xanımın adını çəkdim. Onun adını işləyən kimi Allaha çox şükür, nə yaxşı. Sonra bir-bir uşaqların adını dedim, hamısına sevindim. Bir onu dedim, ana, nə olar, bax gör, Fuad qardaşım düşməyib ki, siyahı önümdəydi, ancaq mən onu Facebook səhifəmdə də... Fuad Əhmədindən gedir. Bəli, Fuad Əhmədindən söhbət gedir. Deyir, Fuad qəhrəmanlığı ilə, Fuad bəy ilə bir yerdə idilər. Dedi, Murad bəy ilə Fuad bəyi özüm yola saldım. Çox sevinirdi. Ancaq mən onu deyə bilmədim ki, Orxan, Fuad Əhmədli hələ düşməyib əhdə. Dedim, Orxan, bir də növbəti dəfə zəh vuranda hələlik bunları paylaşıblar, sonra xəbər edərəm. Orxan çox sevinirdi. 51 nəfər həqiqətən də 51 nəfərin azadlığa çıxmağı, Orxan ona daha çox sevinirdi ki, sağlık bakımından. Dedi, ana, o birisilər də sonra çıxarlar, inşallah. Yəni, yol açılıbsa, sonraki əhflərdə də o bir bizim dostlarımız əhvə çıxarlar. Əlbəttə ki, hər əhvə çıxan siyasi məhbusun, vicdan məhbuslarımızın, o sevinci, ailələrinin sevinci bizim sevincimizdir. İnanın, həyəcanımı indi də siz hiss edirsiniz, jurnalistlər üçün də danışmaq elə məqam olur ki, o anda danışmaq çox çətin olur, valla. Birazca da həssas insanlar olurlar. Bir balaca da mən o hissləri, məsələn, indi də yaşayıram. Atlas xanımdır, burada, o siyasi, sizin özünüzü, Zülüt xanım. Yəni, o hissləri bax, indi də keçirirəm, ancaq həqiqətən də çox sevinirəm, çox sevinirəm. Elə hər ilkini gördükcə, Fuad bəy başda olmaqla, Ruslanı, hamısını gördükcə, valla, elə bilirəm, Orxan özür çıxıb, inanın Allaha. İnşallah o da gələcək. Allah qoysa, kəsinlə, hamısı azadlığa çıxarlar, o sevincimizin ardı olar, inşallah. Mütləq, mütləq. Allah qoysa, hamısı çıxsınlar, bir də inşallah, onda bizim bayramımız daha əhatə olar, daha... Hamısı çıxandan sonra inşallah yenik edəyək, başlayar ölkə üçün, ölkədən sonra daha bilmirik nəyin mübarizə, onda da kişilərə qarşı mübarizəyə başlayar, öz azadlığımızı bulurum. Yəni, mütləq xanımlar, bir mübarizə ilə otaqı davam edəcək. Mən onu deyiləm, anılarımız haqqında danışdı, elə Fuad bəy özü qeyd etdi, həqiqətən də biz özümüzü sınmış kimi, nəsə əyilmiş kimi göstərməli deyilik, həmişə dik olmalıyıq, onlar bizdən ruhlanmalıdırlar. Mən şəxsən, amma bizdə deyəsən bir balaca tərsinədir. Mən Orxanın yanına gedəndə, mən Orxandan ruh alıram. O qədər maşallah, pozitiv, ana, hər şey yaxşı olacaq, Allah qoysa yaxşı olacaq, o qədər mənə ruh verir ki, mən oradan çıxanda o qədər sevincli oluram və həqiqətən də hər şeyin yaxşı olacağına bir daha əmin oluram. Çox sağ olun, sizə də təşəkkür edirəm. Mənim, əslində bu rəsmi bir toplantı falan deyildi. Sadəcə olaraq, mən məcbur olaraq indi necə deyirlər, sizin qabağınızda durdum, danışdım. Biz bir ailəyik, ailədə necə deyirlər, ailə məclislərində tam adalıq olmur da yəni. Atlas xanımın dediyi kimi. Mən hamınızı çay içim, oy, Ruslan, səndə nə olur? Bu əhlən kimi buna gələdi. Bu əhlən kimi deyəm. Bax, valla, məndə deyil, sən əhlən çıxmayıb deyəm. Biz də bu əhlən çıxanlardan yarışmışıq. Çıxan kimi biz onun toyunda hazırlaşmağı qərara verdik və gözəl bir xanımla nişanlanıb, biz buradan buna ona Allah bəxtəvər eləsin deyirik, xoşbəxt eləsin deyirik. Rekorlar təzələnir. Mənim yadımdadır ki, biz də Fuad bəylə birinci dəfə həbsdən 10 gün sonra biz də nişanlanmışdıq.
Sonra Nicar Həzi ilə Seymur yenilədi onu, həbsxanada evləndilər. İndi də bu yeni bir rekor elədi ki... Biraz da sırda biz də o yenidik. Elə mi? Buyur, canım. Sağ olun. Əvvəla hamınızı xoş gördük, sağ olun sizi. Bayramınızı təbrik edirəm. Valla, bilirsiniz ki, bizim həbsimizi yəni ictimaiyyətdən, mətbuatdan, məhkəmələrimizi mətbuat vasitəsilə izləyirsiniz. Yəqin ki, bilirsiniz, bizim sırf həbsimizin səbəbi deyilə burada bu siyasi məhbuslara dəstək məsələsi ilə bağlıydı ki, hakimiyyət belə deyək də istəyirdi ki, bir qədər siyasi məhbusları dəstəksiz qoysun, onları tək qoysun, biraz qorxu yaratsınlar. Amma çox şükür Allaha ki, bunu bacarmayıblar. Ümumiyyətlə, qısa olaraq onu demək istəyirəm ki, indi Əfsərən Cami ilə bir çox dostlarımız, 51 nəfər siyasi məhbus, vicdan məhbusu dostlarımız öz azadlıqlarına qovuşublar. Bizim də işimizdən mən və Vidadi bəyə şərti olaraq azadlığa çıxırlar. Ümumiyyətlə, şərti azadlıq, demokratiya, yarım demokratiya, mən bu şeyləri bölməyin tərəfdarı deyiləm. Ümumiyyətlə, ya azadlıq var, ya yoxdur. Ya demokratiya var, ya yoxdur. Ya var, ya yoxdur. Yəni, konkret olaraq burada iki məsələ qoyulur və mən hər bir siyasi məhbus ailəsinə, hər bir siyasi məhbus anasına, atasına, qardaşına, bacısına çox dərindən minnətdaram. Çünki bu elə bir fenomendir ki, elə bir görünməyəcək bir şeydir ki, yəni biz oxumuşuq dünya tarixindən də, indi həbsxanada bizim kifayət qədər vaxtımız olub kitab oxumağa, yəni elə bir mübarizə yolu yoxdur ki, bugünkü gün hal-hazır ki, indi Azərbaycanda siyasi məhbus analarının, siyasi məhbus ailələrinin etdiyi fədakarlıqları etmiş olsunlar. Mən hesab edirəm ki, bir cəmiyyətin, bir ölkənin xoşbəxtliyi qadınların xoşbəxtliyinin öndə olmasından gedir və o qadınların cəmiyyəti necə görməsindən irəli gəlir. Və şükür Allah adına, maşallah, görürəm ki, yəni bu son bir il ərzində, bir ildən öncəki ilə indiki Azərbaycan cəmiyyət arı yox, mən bir il olmuşam, mən çıx var. Bir il ərzində yəni kifayət qədər irəliləyiş var və mən inanıram ki, elə Azərbaycanda düzdür. Bizim siyasi məhbusların fədakarlıqlarından, onların həbsdə keçirdiyi məlumiyyətlərdən danışırlar. Amma əsas isə tam səmimiyyətlə deyirəm, bunu tam məsuliyyətlə deyirəm ki, əsas siyasi məhbus ailələridir, siyasi məhbus ailələrinin dik duruşudur, mətin müqavimətidir ki, insanları, cəmiyyətimizi, bugün artıq cəmiyyətimizi tam olaraq, necə deyərlər, körükləyib, cəmiyyət artıq bugün oyardı, cəmiyyət artıq bugünləri hər şeyin fərqinə varır və mən tam əminliklə deyirəm ki, Azərbaycan qadınlarının, Azərbaycan analarının, bazılarının mübarizəsi, cəmiyyəti, ölkəni görmək istədikləri azad və firavan cəmiyyətləri tezliklə əldə edəcəklər. Sağ olun bir daha, bayramınızı təbrik edirəm. Digər dostlarımız da inşallah tezliklə aramıza qayıdar. Sağ olun, var olun. Azərbaycanda bu dəqiqədə içərdə qalan məhbuslardan bir çoxları bilirsiniz ki, dindar məhbuslardır və Səid Dadaşbəyli, hansı ki, Səid Dadaşbəyli dəstəsinə ümumiyyətlə, biz burada ilkinə deyib, daha çox haqsızlıq, necə deyərlər, haqsızlıq da deməyim, amansızlıq, yəni 12 il insanların qəddarlıq, 12 il insanların heç nədən ömründən uğurlamaq doğrudan da dəhşətli bir şeydir. Və Səid Dadaşbəyli dəstəsindən səhv etməyəcə 4 nəfər bu dəfə, 5 nəfər İlhamə xanım çıxdı. Amma nə yazıq ki, Səid Dadaşbəyli və onun dostlarından hələ də içərdə qalanlar var. Aramızda İlhamə xanım var, Güney xanım var, onların xanımlarına, bilmirəm, bizlərlə bayram təsiratlarınızı paylaşmaq istəyirsə, buyurun, gəlin. Çox sağ ol, var olun. Amma biz, məsələn, bu qədər haqsızlığa uğramış, 12 il ömründən uğramış, gənclərimizdə də doğrudan da mən araşdırdım, əvvəl o işdən o qədər də xəbərim yox idi, amma sonradan araşdıranda insan doğrudan bilmirək, başa düşür ki, hakimiyyət doğrudan da o işıq gələn yerdə çalışır ki, orada bir zülmət yaratsın. Doğrudan elə işıqlı gəncləri, savadlı, bir neçə dil bilən, mütərəq insanları heç nədən, heç bir səbəb olmadan həbs etmək doğrudan da görünür ki, bu hakimiyyətin xislətində çox qaranlığın nəticəsidir ki, bunlar cəmiyyətə bax belə bir zülmət çöktürməyə çalışıblar, çabalayıblar, amma biz yenə də deyirəm ki, anaların, qadınların, o və hüquq müdafiəçilərinin, siyasi partiyalarının, bax, ant kimi hərəkatı, məndəvəram hərəkatının
ətrafında birləşdirdiyi o insanların sayəsində bax doğrudan da o qaranlığı, o zülməti biz yara bilmişik hamımız birlikdə. Necə deyərlər, bizim yolumuz o işıq gələn tərəfədir. Hakimiyyət nə qədər çabalasa ki, orada biz zülmət eləyəcək. Mənə elə gəlir ki, bu qədər işıqlı insanlar var ki, ona imkan olmayacaq. Və hakimiyyət növbəti bir amansızlığı, qəddarlığı bilirsiniz ki, Nardaran hadisələrində eləyib. Mən bunun üzərindən keçə bilmərəm və Nardaran hadisələrində həbs olunan insanlara qarşı da misli görünməmiş sözün həqiqi mənasında Gestapo rejiminin o qaydalarından işləyib bu hakimiyyət. Biz bunlar haqqında çox toplantımız olub, bayram günü mən bunları demək istəmirəm. Talib Bağırzadə və digərlərinin biz azadlığa çıxması üçün əlimizdən gələn etməliyik. Çünki dünə nə qədər bizim üçün dindar obrazı namazını qılanıydı. Amma Azərbaycan hakimiyyəti dözmədi ki, dindar həm də ölçüsəkindəki haqsızlığa qarşı dayanan bir dindar olsun. Onun üçün dindar o idi ki, desin ki, mən 30 ildir Şeyx Süleyman Məmmə vicdanın nə olduğunu bilmirəm. Vicdanlı dindarlar ortaya çıxanda bu hakimiyyət özünün yaratdığı o dindarları necə deyərlər, başqa bir formatını görəndə dözə bilmədi və Nardaran kimi bir qətliamı həyata keçirdi. Burada Nardaran hadisələrindən sonra həbs olunan Müsəlman Birliyi Hərəkatından da xanımlar var. Onlardan da mənim dəyərli bildiklərim xanımlardan Əhsənin anası buradadır. Zeynəb Hanım, yerinizdən bir kəlmə bizə deyə bilərsiniz. Vallahi mən birinci növbədə çox sevinirəm ki, bu bizim balalarımız azad olubdur. Elə bilirəm ki, Əhsən azad olubdur. İlkinə xüsusi ilkinə sevindim. 6 ildir o gəncin o məhbus həyatı keçirməyi, gözəl günlərini o dört divar arasında keçirməyi mənim ürəyimi ağrıdırdı. Bir də ki, mən bütün bu buraxılan siyasi məhbusların hamısını ürəkdən təbrik edirəm, bağrıma basıram, elə biləm öz balam azad olunubdur. Balam da sevinir, balam da deyir ki, ana mən sevinirəm ki, qardaşlarım azad olunubdur. İlkin, Bayram, Qiyas, Fuad, balam, hamısının adlarını saymadıqları məni bağışlasınlar. Hamısına sevinirəm, gün o gün olsun, yerdə qalan bütün siyasi məhbuslarımız azad olsun. Ailələrinə qovulsun, balalarına qovulsun, analarına qovulsun. Mən sizi daha çox yormayayım. Buradan sadəcə olaraq təşəkkür bildirmək istəyirəm. Milli Şura və Azərbaycan Xalq Cəbhəsi Partiyası hansı ki, hər zaman məhbusların yanında olublar. Mən buradan təşəkkürümü bildirmək istəyirəm Müsavat Partiyasına. Bizə bütün toplantılarında bax, bu yeri könül xoşluğundan açıb. Hətta bəzən olub öz tədbirini təxirə salıb bizim toplaşmamıza şərait yaradıb. Buna görə biz onlara təşəkkür edirəm. Mən təşəkkür edirəm Azərbaycanın dörd bir yanında olan soydaşlarımıza ki, onlar doğrudan da mənə yüzlərlə insanlar müraciət ediblər mənəvi dəstək üçün, maddi dəstək üçün. Mən təşəkkür edirəm AMP hərəkatına ki, o doğrudan da siyasi məhbuslara həm mənəvi, həm maddi dəstək. Mənəvi dəstək ondan ibarət olub ki, bir məhbusun haqqında hər hansı bir problem yaranana dərhal onlar bizə canlı etkilərini açıblar. Bizə bəli, səs bizlə birlikdə o həyəcan təbirini daha güclü səsin çıxması üçün bizim qolumuza güc qatıblar. Mən təşəkkür edirəm AMP hərəkatına ki, və hesab edirəm ki, onlar dayanmayacaqlar və bundan sonra da bizim içəridə həm dindar məhbuslarımız var, həm Seyid Dadaşbəyli dəstəsindən, həm jurnalist dostlarımız hələ içəridədir. Mən də varam kampaniyasını unutmayaq, o da öz işini uğurla həyata keçirən kampaniyalardan biridir. Biz buradan o kampaniya dəstək verən digər bütün soydaşlarımıza da təşəkkür edirəm. Və AMP hərəkatının bugün dəstəyinlə keçirilən bu mütəvazi bayram süfrəsinə sizi dəvət edirəm, nuş olsun. Yəni, olanımız budur, amma mən sizə söz verirəm ki, bizim həyat genişdir. İnşallah bütün məhbuslar azad olunandan sonra mən həyatdə özüm sizə qonaqlı süfrəsi hazırlayacağım. İnşallah. Yanında olduğunuza görə, həmişə hər üstünüzdə qaçanda, gücünüz çatanda, maddi mənəvi dəstəyinizə görə çox sağ olun, sizə təşəkkür edirik. Sağ olun. Çox sağ olun. Biz hamımız birlikdə gücürük, belə dedik. Zemfira xala Rəşad kimi idi?
Ya. Siz gelirken kapıda bekliyor musunuz? Böyle şey. Ha.